Cəlil Məmmədquluzadə. Hekayələr. Pirverdinin xoruzu. Qasım əmnin övrəti Həlimə xala çörək yapırdı. Hər dəfə çörək pişirən vaxtı Həlimə xala iki, ya bəlkə üç övrət qonşularından özünə köməkçi çağırırdı və gahdan da bir təzə kənddəki bacısı Zibeydəyə də xəbər verərdi ki, gəlib ona kömək eləsin. Bu dəfə 10 pul çörəyi gərək yapaydı və Zibeydənin mədətə gəlməyi əlbəttə lazım oldu. Həlimə xala üzünü ərinə tutub dedi, Ay kişi, durma, min ulağa get Zibeydəni gətir. Məlumdur ki, çörək pişirən günü uşaqlar və itlər üçün bayram idi. İtlər üçün səbəbi bəllidir. O ki, qaldı uşaqlar, onların da məktəbə gedənləri 2-3 gün evdə qalıb güya uşaq saxlayırlar. Qız uşaqları da köməkçi övrətlərin uşaqları ilə qəcəmədaş, beşdaş oynayırlar. Qasım əmi dəsmalın içinə bir neçə çörək qoyub bağladı belinə və istəyirdi ulağı minə, 13 yaşındakı oğlu Pirverdi yapışdı eşkəyin quyruğundan və dedi, Valla dədə, qoymayacağam gedəsən. Qasım əmi oğlunun üzünə baxmayıb, ulağı mindi. Və çünki gördü ki, ulaq tərpəşmir. Üzünü oğluna tərəf söndərib soruşdu. Bala, niyə qoymursan gedəm? Pirverdi cavab verdi. Həy Zibeydə xalama deyəsən ki, mənə bir xoruz gətirsin. Onda qoyaram, yoxsa valla qoymayacağam. Qasım əmi, yaxşı. Deyib, hər iki ayaqları ilə ulağın qarnından dürtmələdi ki, yola düşsün. Amma heyvan yerindən hərəkət etmədi. Çünki Pirverdi bərk-bərk yapışmışdı ulağın quyruğundan. Qasım əmi üzünü oğluna tərəf göndərib, and içdi. Oğlum, canın üçün xalana deyərəm, sənə bir yaxşı çarxı xoruzu gətirsin. De, izin ver, gedim. Pirverdi quyruğu əlindən ötürdü. 2 saat yol gedib, Qasım əmi yetişdi təzə kəndə və istəyirdi bacanağı Kərbəlayı Məhəmmədin evinə yavuqlaşa, köhnə dostu, təzə kəndin pirxot mollası Axund Molla Cəfərə rast gəldi və ulaqdan indi. Molla ilə görüşüb və kəndə nədən ötürü gəlməyini deyib, Qasım əmi istədi ulağı sürə. Amma Molla Cəfər əlindəki çilingi ilə ulağın başını öz evinə tərəf qaytarıb, Yapışdı Qasım kişinin yaxasından ki, gərək bizə gedib mənə qonaq olasam. Qasım əmi çox ədəbli və söz eşidəndir. Dostunun təşrifini qəbul edib, üz qoydu Molla Cəfərin evinə. Molla Cəfər Qasım əmini evinə aparıb, qayqanağa qonaq elədi. Çörək ortalıqdan götürüləndən sonra Molla qonağa bu sözləri başladı deməyə. Qasım əmi oğlu, Mən sənin işlərinə lap məhəttələm. Kişi, havanın belə şiddətli istisində arvadın sözünə baxıb, dörd ağac yol gəlibsən ki, nə var, nə yox, övrətim çörək yapır. Gərək düşəsən bu kənd mənim, o kənd sənin, arvadın nə qədər qohum qardaşı, cici bacısı, xalası, bibisi, nəticəsi var hamısını daşıyıb tökəsən Danabaş kəndinə. Kişi, sən şeytan fəhləsisən məyər. Qasım əmi başını aşağı əyib, barmaqları ilə xalçanın iplərini o tərəfə bu tərəfə tumarlaya-tumarlaya Molla Cəfərə belə cavab verdi. Axund Molla Cəfər, yaxşı fərmaş buyurursan, ancaq valla arvadın öhdəsindən gələ bilmirəm. Deyirəm axı üzdən iraq, nə bilim nəyin qızı, 10 pul unun xəmirinin çörəyini yapmaq nə elə bir çətin işdi ki, Gərək bacında köməyə gələ. Elə ha deyirəm, başa gəlmir ki, gəlmir. Deyirəm, canın çıxsın bir gündə artıq işlə. Daha neyniyim, sözümə baxmır. Ah, vay gününə qasməm oğlu, Molla Cəfər dedi. Bir qədər keçəndən sonra Molla Cəfər diş qalxıb dizləri üstə sağ əlini uzatdı Qasım əmiyə və uca səslə dedi. Qasım əmi oğlu, Əlini mənə ver. Qasım əmi başını mollaya tərəf qalxızdı və
və bir şey başa düşmədi. Qasım əmi oğlu, əlini ver mənə. Qasım əmi yavaşca, güya qorxa-qorxa əlini uzatdı Molla Cəfərə. Qasım əmi oğlu, qoy səni evləndirim. Qasım əmi ancaq başını buladı, amma bir söz demədi. Qasım əmi oğlu, qoy pərini səni sənə siğə eləyim. Heç başını tovlama. Deyirsən, arvadın öhdəsindən gələ bilmirəm. Bax, arvadın öhdəsindən belə gələrlər. Valla, pərini səni alacaqam sənə. Hərçənd yaşı biraz artıqdır, amma topuqları şam kirindən yoğundur. Əvvəl Qasım əmi bir qədər çəmxəm elədi, amma axırda razı oldu. Molla Cəfər balaca qızını göndərdi, pərini səni gətirdi. Siğəni oxudu və qərar qoydu ki, elə bu gün Qasım əmi təzə övrətini mindirsin haman ulağa və aparsın evinə. Qasım əmi yenə biraz çəmxəm eləyəndən sonra buna da razı oldu. Qasım əmi ulağı minib və pərinisəni tərkinə alıb düzəldi yola. Və şam vaxtı yavuqlaşdı kəndə. Oğlu Piriverdi kəndin kənarında durub gözünü dikmişdi yola və gözləyirdi ki, xalası ona çarxı xoruzu gətirir. Uzaqdan atasını görüb sevincək qaçdı və Qasım əminin tərkindəki övrəti xalası Zibeydə hesab edib atıla-atıla qaçdı övrətin yanına və çarşabının ucundan yapışıb dedi, Zibeydə xala, mənə xoruz gətirdin. Pərinisə təəccüblə üzünü çöndərdi oğlana tərəf. Pirverdi xalası əvəzinə yad övrəti görüb gözlərini bərətdi. Bir qədər övrətə mat-mat baxandan sonra zırımpanı başlayıb özünü çırpdı yerə. Az qalmışdı ki, həmin hekayəni tamam edəm. Yoldaşım Mozalan gəlib dedi ki, dur ayağa, gedək Qasım əminin övrətlərinin dava mərəkəsinə tamaşa edək. Bu səbəbdən nağılımı tamam edə bilməyib burada qaldım.